Bakı Sporting Uşan Futbol Klubunun fəxri layihəsinin 9-cu görüşündəyiz dostlar. Bugün yine bərabəriz. Çoxdandır bir yerdə görüşə bilmədik. Ve eyni zamanda etrafında bir değerli şəxslər var. Birer təqdim edəcəm. Şahidimiz de buradadır. Fəxri layihəsində idman sahəsində olan insanlar bizim fəxri üzvümüzə çevrilir və bizim simamız olur. Sonuncu dəfə fəxri layihəsində Hacı Əliyev ilə görüşmüşdük. Bugün isə Sumqayıt futbol komandasında toplanan Azərbaycan futbolu kifayət qədər tanınan Cavid İmamverdiyev futbolumuza, bazamıza, stadionumuzdadır. Təşrif buyurub, hoş gəlin futbol qədər müdür? Vakıf Sportif Futbol Klubu'nun icraçı direktörü Aziz Dostumuz Rüzgar Nadirov. Nadirov, hoş gördük. Hoş gördük. Bugün gəlib Cavid İmamverdiyev bizim klubumuza, bazamıza, Səhvöz layihəsinə və qaydası inşallah bizim ənənəvi o imza çəkmə mərasimimizə. Və ənənəvi şahidimiz Fərid Məmmədov, komandamızın məşqçisi. Buradadır, Fərid Məmmədov. Hoş gördük. Vüqar Nadirova keçid alacağım, amma Cavid İmamverdiyev fəxri layihəsində biz müxtəlif idman növlərində insanları cəlb edirik. Futbolda da və digər idman növlərində olan şəxslər də olur. Fəxri layihəsində sizi görmək xoşdur. İlk sualım, Azərbaycan futbolunda biz özəlliklə fakültə sportunda olaraq uşaq futbolunu nəzərə alırıq. 5-13 yaşlı uşaqları cəlb edirik. Kamerədən işsiz şəkildə fəaliyyət göstəririk. Uşaq futbolunun inkişafında nə etmək olar? Bunu da hər halda öz təcrübənizdən bir neçə gününü alaq. Birinci növbədə çox sağ olun ki, məni seçmişsiniz. Həm Vüqar Nadirov həm siz. Allah köməkiniz olsun. Yəni, layiq bilmişsiniz ki, mən dəvət edəmişsiniz də. İlişimdə yəni, mən fəxr edirəm ki, bilmişsiniz ki, futboldan da əlavə biraq Vüqar Nadirov ilə mənim dostluğum var. Bəli. Elə belə sizinlə. Yəni, mənim üçün fəxrdir ki, yəni sizin kimi insanlarla, sizin kimi, yəni burada olan insanlarla fəxrdir ki, bir yerdə işləmək və də bu klubun fəxri olmaq. Qaldı ki, uşaq futboluna, əlbəttə ki, birinci növbədə yəni, uşaq futbolunda məncə Vüqar Nadirovlar kimi yəni, futbolistlər işləməlidir. Nəyə görə? Çünki bu dövələri paylaşdı. Bəli, bəli, bu insanlar yetərincə yəni, Azərbaycan futbolunda söz adını demiş, imzasını qoymuş futbolçulardır. Ona görə yəni, mən belə düşünürəm ki, uşaq futbolunda birinci növbədə yəni, futbolu yaxın keçmişdə bitirən insanlar gəlməlidir uşaq futboluna. Onların isti-isti belə deyək, o okları, təcrübələri belə o nəyə desə deyəlim, o çox şey, yəni ən azından o uşağa, o balaca uşağa, yəni o istədiyini çatdıra biləcək, mən belə düşünürəm. Fəxri layihəsində bizə kimlər alır? Qısa onu da deyim. Taekvandoçu Ayxan Tayyarzadə, güləşçi Hacı Əliyev, futbolçular sizinlə yaxın dostlarımız Ruslan Abuşov burada olub, məşqçilər Nazim Süleymanov, Şahin Diniyev burada bizimlə bərabər olub, məşqçi Arif Əsədov bizimlə bərabər olub və 9-cu fəxri layihəsində sizsiniz, 10-cu fəxri layihəsində də bu layihəmizi yetkinləşdirəcək. Vüqar Nadirov, bir neçə cümlə sizdən də alın. Cavid İmamverdiyevlə rəqib komandalarda da oynamışsınız, doğru mu? Məsələ edəmələr üçün. Xoş gəlir, Cavid. Sevinci həddi, yəni həddindən artıq olmasıdır. Yəni, həm də onlara birinci deyərlər, motivasiya kimi hər oyuna çıxanda, hər məşqə çıxanda, onlar da istəyərlər ki, Cavid İmamverdiyev kimi, Vaqif Cavadov kimi, Vüqar Nadirov kimi, futbolçular olsun həmçinin istəyirlər. Özlərində də ona təşəkkürümüzü bildiririk, əməkdarımızı bildiririk, yəni əməkdaşlarımızı qoyuruz inşallah. Məncə, əminin gələndə biləcək ki, klubun böyüdür. Öz sosial şəbəkələrində fəxri layihəsində olan şəxslər bizim fotoları və videoları paylaşacaq və eyni zamanda bizə müxtəlif layihələrimizə dəstək göstərəcəklər, sürpriz mənəvi dəstəkdən gedir. Ənənəvi beləlikdən anımıza gəlib çatdırıq. İmzaları indi prosesi Vüqar Nadirov çox gözəl bilir. Həm Vüqar Nadirov, həm də Cavid İmamverdiyev qol çəkəcəklər. Hər ikiniz, hər iki sənəti qol çəkəcəksiniz. Onun bir Nadirov da, bir də bizdə qalır. Ona kimisə mən Fərid müəllimdən o imza mərasimi gedənə qədər. Fərid müəllim, şahidlik yerə sizə düşür və yerə sizin fikirlərinizi alaq. Ya Allah. İmzaların atsınlar. Xeyirli uğur olsun. Xeyirli imzalar. Hər iki sənədə hər iki şəxs imza atacaq. Görürsən rahat. İki dənədir. İki dənə də. Bəli, bəli. Biri Cavid İmamverdiyev də qalacaq, biri bizdə qalacaq. Bu eləsin də mən bilirəm onların arasında.
Her iki senede gol çekeceksiniz. Cavid İmamoğlu, Cavid Hüseynov, Ruslan Abuşov, Nazim Süleymanov, Şahin Ciniyev, Arif Əsədov, Hacı Əliyev, Alkan Tağızadə bizim Fəxri Üst layihəsində olmuşlar. Fərid müəllim, bir neçə cümlə sizdən də alaq da yavaş-yavaş. Mən də qonağımızı salamlayıram. Həqiqətən biz fəxr edirik ki, sağlıq seçilən futbolçular bizə hörmət edirlər, çağırışımıza səs verib gəlirlər, bu ağır gündə dəstək olurlar. Bizim balacalarımızın da gözü Premier Liqada olur hər zaman. Yəni Cavidin timsalında bütün bizim qonaqlarımız, yəni Ruslan Abışov olsun və eləcə də digər bizim təxri qonaqlarımız. Onları televizorda belə hətta izləyəndə kimlər isə özüm Cavidi oxşatmaq istəyir, Ruslan oxşatmaq istəyir. Yüqara oxşatmaq istəyir. Bu həqiqətən müqam mən demişəm, bu motivasiyadır bizim uşaqlara. Təşəkkür edir Cavidə. Karyerası davam edir, karyerasında uğurlar. Hal-hazırda bildiyiniz kimi Sumqayıt komandası öndə qədən liderdir hal-hazırda. Təəssüf ki, sonuncu penaltı zərbəsi Elgin vura bilmədi, daha da yüksəyə qalxa bilərdilər. Hər halda karyerasında uğurlar. Biz o bizi bundan sonra izlədiyi kimi biz də onları izləyirik. Uğurlar hər bir futbolçumuza təşəkkür edirəm. Şəxsən. Minnətdaram, əziz qardaşım, mənim dəyərli dostum, bizim həyatda da şəxsi dostluğumuz davam edir və sizə möhkəm can sağlığı arzulayıram. Minnətdaram iştirakınızə görə. Çox sağ olun, razı olun. Çox xoş olun. Var olun. Bir daha təşəkkürlər. Vüqar Nadirovla da nöqtəni qoyaq. Nadirov, minnətdaram. Çox sağ olun. Minnətdaram, minnətdaram. Əziz dostlar, Bakı Sportiv Futbol Klubunun Fəxri Üst layihəsi burada yekunlaşır. Bu dəfə 9-cu görüşümüzə Cavid İmamverdiyev idi. Salamat qal Azərbaycan.